Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti müddətli həqiqi hərbi xidmət yaşına çatan çağırışçıları hərbi hissələrə yola salıb. Respublikanın bütün rayonlarında olduğu kimi Zərdabda da yola salma böyük izdihamla yaşanıb. Gənclər ruh yüksəkliyi və böyük coşku içində ordu sıralarında yer alacaqları ana səbirsizliklə gözləyiblər. Mən Mobizadə Tərlan, bugün əsgər gedirəm. Və çox sevincliyəm. Sevincimin həddi hüdudu yoxdur. İnşallah vətənə layiqli evlad olacaq. 18 əgər tam olur. Bugün çox sevincli günlərimdən biridir ki, mən Azərbaycan ordusunda iştirak edəcəm. İnşallah Allahın izni ilə bütün komandirlərimi əmrləri yerinə yetirəcəm. Hər kəs kimi mən də öz torpağıma geri dönəcəm və mən bugün üçün çox gurur duyuram. Çağırışçıların yola salma mərasimində iştirak edən hərbçilər gənclərə vətənin keşiyində ayıq sayıq durmağı, komandirlərinin əmrinə sözsüz tabi olmağı tövsiyə edib. Övladlarını yola salan analar sevinç gözyaşlarını saxlaya bilmirlər. Ataları isə gururlu təbəssümləri ilə övladlarını yola salıblar. Əskər yola salıram. İgid oğullar vətənə qurban. Mübariz oğullar olsun inşallah. Sağ salamat gedib, sağ salamat da dönsünlər. Vətənimizi qorumağa dəyər. Evladlarımızı vətən üçün qoyduruq. Bugün mənim evladım hərbi xidmətə yola düşür. Azərbaycan torpaqları 30 ildən artıqdır ki, işğal altında. Mənfur erməniləri torpağımızdan qovmaq üçün bugün hər bir Azərbaycan vətəndaşı kimi mənim də oğlum hərbi xidmətə gedir. Əməmənimdən qurur duyuram, fərəhliyəm. Mən əminəm ki, yaxın günlərdə Azərbaycan ordusu qələbə çalacaq. Beləcə, həqiqi hərbi xidmət yaşına çatanlar vətən olan borclarını yerinə yetirmək üçün yola düşüblər. Rəşid Rəşidov, Nərmin Aydınqızı, Baku TV, Zərdab.